Növbəti bir qrupumuzun Divər qəzetinin mövzusu isə başlığı daha doğrusu Vətən və Musiqi adlanır. Uşaqlar burada 2-ci Qarabağ müharibəsində əskərlərimizin ifasında səslənən xalq musiqisi, yəni muğamlar, mahnılarımızın adlarını çəkiblər və həmçinin bəstəkar mahnılarından da, musiqilərindən də danışıblar. Buyurun uşaqları təqdimatınızı dinləyək. Vətən və Musiqi. Bu əskərimiz qarnında Qarabağ şikəstəsini ifa edir. O, bunu edərkən əskər yoldaşlarını ruhlandırmaq və motivasiyalarını yüksəltmək istəyirdi. Onun sayəsində əskər yoldaşları döyüşə daha şücaətlə çıxdılar və bir sıra bölgələrimizi işğaldan azad etdilər. Şikəstənin iki növü var, Qarabağ şikəstəsi və Kəsmə şikəstə. Qarabağ şikəstəsi 19-cu əsrdə zərbi muğam kimi özündə geniş təşəkkül toplamışdır. Hər iki şikəstə də sevgi, məhəbbətin doğurduğu hisslərdən şikayət, əzab-əziyyət, izdirab var. Digər bir əsgərlərimiz isə döyüş zamanı Sarı Gəlin mahnısını ifa edir. Sarı Gəlin Azərbaycan xalq mahnısıdır. Bu mahnı xalqımızın ən qədim mahnılarından biridir. Sarı Gəlin mahnısı Azərbaycan başlı olmaqla İran, İraq və Türkiyədə yaşayan türklər arasında yayılmış bir mahnıdır. Bu mahnını ilk dəfə 1930-cu illərin əvvəlində Asəf Zeynalı tərəfindən nota köçürülərək fortepiano üçün işlənmişdir. Mahnının musiqi altında ifa olunan eyni adlı Azərbaycan xalq rəqsi də mövcuddur. Uşaqlar, yəqin bilirsiniz də, Sarı Gəlin xalq mahnımızı xüsusən də və Sarı Gəlini ifa edən xalq çalğı alətimiz olan balabanı ermənilər həmişə mənimsəyiblər, öz alətləri, öz xalq mahnıları kimi təqdim ediblər və bu müharibə ərəfəsində də mahnının, yəni bizim əskərlərin ifasında səslənməsi ermənilərə həm hərb sahəsində, yəni həm döyüş meydanında, həm də mədəniyyət sahəsində onlara verdiyi əskərlərimizin bir nota idi. Yəni onlar xəbərdarlıq etdilər ki, necə torpaqlarımız bizimdir, eləcə də xalq musiqimiz bizimdir. Afərin, növbəti təqdimatı kim edəcək? Buyur. Bu istedadlı gəncimiz isə Dədə Qorqud İncə Beyli mahnısını fortepianoda ifa edir. O fortepianoda məharətli istifadə edir. Mahnının sözləri Anar Rızayevə, bəstəkarı isə Emin Sabitoğluna, aranjmanı isə Qara Dərvişə aiddir. Bu musiqimiz bizim milli mənəvi dəyərlərimizin əks olunduğu Dədə Qorqud dastanında da öz əksini tapır. Davud düz deyir, o əskərimizin ifasında səslənən incəbelli musiqisindən ilhamlanaraq Təhsil Nazirliyinin təşəbbüsü ilə yenilənən musiqi 6-cı sinif dərsliyinə də bu mahnı əlavə edilib. Yəni onun melodiyası ilə ifa edilən Azərbaycan mahnısı həmin dərslikdə var və şagirdlər də 6-cı sinif şagirdləri də rahat ifa edə bilirlər. Buyurun, davam edək. Əskərimiz sahil sənətkarı Səxavət Məmmədovun Azad Bir Quşdur mahnısını ifa edir. Azərbaycan ordusunun əksərlərindən biri işğaldan azad olunmuş Kəlbəcərdə bu mahnını ifa edir. Bu mahnıda vətənimizin gözəl təbiətindən, millətin milli mənəvi dəyərlərindən, adət ənələrimizdən və xalqımızın necə azad olduğundan söhbət açır. Biz milli musiqilərimizi unutmamalı, onların başqa dövlətlərin öz musiqilərimiz kimi göstərməmələrinə imkan verməməliyik. Afərin, gəlin yoldaşlarımızı alqışlayaq.